Ermənistan parlamentinin Hakim Mülkü Müqavilə Partiyasının üzvləri baş nazir Nikol Paşinyanın Göyçədəki iqamətgahında toplaşıblar. Bu barədə Hraparak məlumat yayıb. Nəşr iddia edir ki, Paşinyanın ailəsinə çox xərc düşməməsi üçün qonaqlar hərəsi 25 min dram, təxminən 107 manat xərcləyib. Məlumata görə bu dəfəki toplantı əvvəlkilərdən fərqlənib, belə ki, hansısa ciddi danışıqlar olmayıb. Yalnız əyləncə formatında keçib. Tədbirə DJ dəvət olunub. Partiya üzvləri rəqs edib əyləniblər. Paşinyan qonaqlara otaqları, hamam tualeti, manqal sahəsini və digər hissələri göstərib. Daha sonra Ermənistan baş naziri partiya üzvlərini qayıqla Göyçə gölü səyahətinə çıxarıb. Hraparak yazır ki, Paşinyan bununla ölkədə keşiş Baqrat Qalstanyanın etirazlarının gözlənildiyi vaxtda hər şey qaydasındadır. Narahat olmağa heç bir əsas yoxdur mesajını verib.